Salam əziz Astaymsaz ictimaiyyətçiləri, izləyiciləri, xoş gördük hər birinizi. Bugün bura bir ailənin xahişi ilə gəlmişik, yəni belə deyək, onların çağırışı ilə gəlmişik. Ailə Xırdalanda məskunlaşmış, deməli, Cəbrayıl rayonu sakinləridir, Cəbrayıl rayonundan məcburi köçkün olan şəxslərdir. Onlar bugün öz deməli şikayətlərini bildirəcəklər. Şikayətsə, etirazsa Azəryol Servisin əməkdaşlarına və rəhbərliyinə qarşıdır. Deməli 3 nəfər ailə üzvü 13 gündür ki, aclıq aksiyası keçirirlər və biz də onların etirazlarını sizə çatdırmaq istəyirik. Yəni, onlar artıq uzun müddətdir ki, bilirsiniz ki, Cəbrayıldan qaçqın düşüblər, çox ağır şəraitdə yaşayırlar, çox yəni, çətinliklə, belə deyək ki, ev eşik qurublar özlərinə. İndi isə Azəryol Servisin əməkdaşları onların yəni, məvacibini kəsdiklərini, haqlarını yediyini deyirlər. Biz istəyirik ki, bu barədə sizə onlarla tanış edək ki, yəni, onlar öz fikirlərini özləri sizə bildirsinlər. Gördüyünüz kimi divarlarda şüarlar var. Salih Məmməd susma. Əliyev heybət. Şirinovun zülmünə son. Bunun sayını doğrusu müəyyən edə bilmədim. Bu isə aclıq eləyənlərdir. 13 gündür ki, demələrinə görə aclıq aksiyası həyata keçirdirlər. Burada isə Prezident İlham Əliyevə müraciət var. Cənab İlham Əliyev, səsimizə səs ver. Biz 11, artıq 13-cü gündür acdılar. Mehriban xanım bizi qəbul et. Dövlət məmurları kütləvi. Bir şey anlamadım, heç kim bizi axtarmır. Dövlət məmurları kütləvi qırılırıq. Kütləvi qırılıb haqqımızı tələb edirik. Üzr istəyirəm. Zakir Həsən, susma. Oxuya bilmədiklərini qüsura baxmayın. Yalnız çəkməklə kifayətlənirəm. Burada həm də hakimlərdən şikayət var. Biz vətəndaşları dinləyək. Xoş gördük, ana. Xoş gördük. Özünüzü təqdim edin. Leyla Minaya Ələkbər qızı. Cədvəlionun məcbur köşkünü. Əliyev Əliyevətin Əliyevətin zamında idarasında mənim uşaqlarım ikisi də işləyirdi. Nə işləyiblər? Biri mal daşıyırdı, biri də operator işlədirdi. Problem nədir xanım? Problem odur ki, uşağımın birim bu daha elə belə işlədirdi, pulum verməyirdi. Buna deyək ki, neçədir, məsələn, adamları gətir, köməkliyinə gətirib və bunu işlədiblər, kömək adamlarına. Dana, elə bilinsə dəyirlər. Rəsmi işçi olmayıblar. Rəsmi işçi olubdur bunlar. Deyiblər ki, get gətir. Bu da gedib adamları yığıb gətirib işlədirdi. Onları deyib elə böyük pulun verərik, səhər pulun bir yarısını verilibdi. Bir yarısı da verilmir. Deyir ki, gözdə verəcəm, bu da verəcəm, o da verəcəm, nə uşağımın pulunu verir, nə bir şey eləyir. Uşaqlarım üçün bəsəb xəstəliyinə. Və siz niyə aclıq eləyirsiniz? Biz ona görə aclıq eləyirik ki, uşağım ömrüb daha düş bəsəb xəstəliyinə. Əllərində fara dövməkdən, əlləri zadaramız portuqbal olubdu. Oğlum ömür düşübdü orada xəstəliyə. Ağciyərin üstündə qeydiyyatdadır. Qeyri qanunsunu işdən çaxartıq, xəbər olmadı işdən çaxartıqdı. Tirdə boyun istəyəndə gedib hədə qorxu gəlir. Deyir, siz hara gedirsiniz, gedin. Siz kimsiniz ki, mən sizə tirdə boyu verəm, onda pul verəm. Tay borc yığmaqdan yorulmuşum. Nə qədər borcları var sizə?
300 min neçə əvvəldən budur yazılıb orada, biraz yadımdan çıxır qızım. O qədər maaş verilir bəyəm? Hə, o qədər bizim verilir. Aylıq maaşları nə qədər idi? Bunun aylıq orada işləyən oğlumdur, bir de bu aylıq maaşım öz biləcək nə deyir. O qədər pul birdən-birə fəhliyə verilmir axı? Yox, birdən-birə verilmir, yığılıbdır. Neçə il yığılıb? İki il də əllə, yox, iki il yığılıbdır, yox. Özünüzü təqdim eləyin, zəhmət olmasa. Əliyev, İdər Qavil oğlu, Cəbrayıl rayonundan məcburi köçkün. Deməli, bizim problemimiz Azərbaycan, indiki dövlət agentliyinin balansında olan 8 saylı yol idarasının tikin direktoru Şirinov Əliyibət Balakişoğlu. Deməli, Şirinov Əliyibət Balakişoğlu bizi müəyyən bir qrup insanları işlədərək və işlətdiyi biz o, deməli, buna məxsus olan zavodlar var. Sabrabad rayonudur, İmişlidir, Şamaxıdır, Qubadır, Siyəzəndir, Beləsi vardır. Həmən bu zavodlar Şirinov Əliyibətə məxsusdur. Bunların hər biri milyonlarla ölçülür. Bu milyonlarla necə deməli, ölçülən zavodların Şirinov Əliyibətin 1500 manat əmək haqqı alır. Bu boyda milyonlarla zavodları harada əldə edib, birinci bunun mənbəsini göstərsin. Və bizə dedi ki, gedin həmən mənə şəxsi məxsus olan zavodlardan Hövsan, Dərnəgül, Əhmətli, və bizə məxsus olan ambarlara gətirən malları təhvil verin və biz ona qayıtdı ki, bizə müqavilə bağlanmalıdır. Deyir ki, gedin işləyin 5 gün, 10 gün, 1 ay, nəsə işləyin, ondan sonra sizə müqaviləni bağlayacaq. Və beləliklə, Şirinov Əliyibət bizi bu formada yola verdi, dəfələrlə deyir ki, müqavilə bağlanmağa, dedi ki, bağlayacaq. Siz bizim öz adamlarımızsınız, sakit olun. Və uzun müddətdən sonra baxdı ki, Şirinov Əliyibət bizi alladır. Və Şirinov Əliyibət İşlədiyimiz dövrdə orada qiymətlər vardı, tonajlar olub, ağır və yüngül tonajlara qiymət var idi. Və pulun axırda bir hissəsini gecikmələrlə olsa da Şirinov Əliyibət onu ödədi. Və yerdə qaldı 353.660. Aylıq maaşınız nə qədər idi? Bizdə aylıq maaş yox idi. Deməli, biz həmən buna məxsus olan ambarlardan, zavodlardan, buna məxsus olan ambarlara biz malı gətmişik. Elə bir orada, deyək ki, tonajdan olub, 40 ton. 40 ton elə bir gəlib 350 manata. Yarım olub 180 manata. Bu formada razılaşmışıq. İdarə rəhbəri. Müqaviləniz var idi, yox, əmək müqaviləniz. Yox, bizə dəfələrlə dedik ki, bizdən əmək müqaviləsi bağlayın. Dedik ki, bu gün bağlayacağam, sabah bağlayacağam, səbirli olun. Bizdən əmək müqaviləsi bağlamadı. Neçə il işlədiniz orada? Deməli, 2012-nin axırından 2015-in axırına qədər. Heç maaş almadınız həmin müddətdə? Yox, həmin müddətdə gecikmələr olsa da həmin daşıdığımız yüklərin pulunu verib, bir hissəsini verib. Nə qədərini verib? Neçə ili verib? Deməli, 2012-ci ildən, sizdən qobidən dəftərləri götürüm, sizə təqdim edeyim. Deməli, 2012-dən axırından biz orada işləmişik, işləməyə başlamışıq və ondan sonra pulun bir hissəsini ödəyib. Pulun bir hissəsini ödəyəndən sonra yerdə qalıb 353.660 manatı həmən puldakı ödəməkdən Şirinov Əliyibət boyun qaçırır. Deməli, bu kitab Şirinov Əliyibət gəlin, bu öz kitablarıdır. Bunun zəhmət olmasa yaxından çəkin. Orada bir şey görükmür axı. Deməli, bunların əsas kitabları budur. 1.644.550 manat ümumi summa olub. Əl yazısı ilə yazılıb. Bəli, bunların deyir ki, bizim qanun sənətimiz budur. Bundan dəftər vərəqində qanun sənət bəli, olur. Bəli, Şirinov Əliyibət və onun mavini Serinov Yunis deyir ki, bizim qanunlu sənətimiz budur. Deməli, bunların 30-40-100 milyonlarla bütün bunların açıqları budur. Bax, siz özünüz niyə əmək müqaviləsiz işləyirdiniz ki, bax, bugün şikayətçisiniz? Niyə tələb eləmirdiniz haqqınıza? Niyə demirdiniz ki, əmək müqaviləsi olmadan işləmək istəmirik? Niyə demirdiniz? Deməli, məsələ belə oldu. Bizi dedi ki, gedin 1-2 ay işləyin, ondan sonra bizim orada pulumuz qaldı. O pulumuz qalandan sonra ya bizə dedi ki, müqaviləni bağla, bizim də orada pulumuz var. Ya çıxıb getməliydik, pulumuz orada batırdı, bizi asılqanlıq elədi. Biz də məcbur olduq. Asılı vəziyyətə saldı. Asılı vəziyyətə saldı Şirinov Əliyibət. Və biz də ki, buna ya çıxıb gedə bilmirdik. Niyə ki, zapravkaya borcumuz vardı, bütün təkərdi, filandı, bu yük maşınlardı. Və buna bağlı qaldıq da biz işləməyə məcbur olduq. Dedi ki, narahat olma, bəlkə 10 dəfə dedi ki, bizdən əmək müqaviləsini bağlayın. Bağlamadılar. Deməli, bax bu kitab Şirinov Əliyibətin bax kitablardır. Bunlar öz kitablarından qaçırlar. Niyə qaçırlar ki? Bu kitabı hardan əldə eləmişsiniz? Bu kitab deməli, onun mavini var. Hüseynov Yonist. Onun kitabıdır. Necə ki, ələ keçirtmişsiniz? Deməli, biz açıq düz getməyəndə
Mən dedim ki, öz çıxartdı mənə bunu, təhvil verdi ki, təqdim elədi ki, gedin, siz də araşdırın, baxın. Və biz araşdırdıq. Bu gün də mənə təzyiq edirlər ki, bu kitabı bizim özümüzə qaytarın. Bu kitabı mediada yayınlayın. Deməli, bunlar götürürlər ki, yökün olur. Bunun yökün hesabatı var. Bunu ortaya çıxarsınlar. Götürəndə borc bağlanır, mən işləmirəm, çıxıb gedirəm. Mənim adıma 80 min pul yazırlar. Götürəndə sıralamanı bilsən, pul sıralamasını kobud şəkildə pozurlar. Müəyyən summalara yazırlar, bizim qabağımızda bunun qolu yox. Dəfələrlə buna etiraz bildirmişəm ki, gəlin araşdırıq, deyir ki, ged, hara gedirsən ged, bu bizim kitabımızdır. Deməli, dindirəndə də ki, Şirinov Əlheybət, oğlu Şirinov İsmail, biz Tbilisi prospektdə Ramiz Mehdiyevə villa tikib var, bir pay vermiş. Deyirəm, pay vermişsiniz, vermişsiniz. Kimə veriblər? Ramiz Mehdiyev cənablarına. Deyirəm ki, tikib vermişsiniz, verməmişsiniz, bu sizin yalanlarınızdır. Bilmirəm, həqiqətdə gerçək bunu bilə bilmərəm. Amma Tbilisi prospektdə bunu deyir, oğlu da özü də. Deyirəm, kim deyir onu ki, mən Ramiz Mehdiyev? Şirinov Əlheybət. İdarənin rəisi. Bəli, idarənin rəisi. Dedim ki, Ramiz müəllim, demir ki, gedin vətəndaş gətirin, İsmailin əmək müqaviləsi olmadan işlədin, başına 100-dən zülüm izzət asın. Dedi ki, hara gedirsən ged, mənim pulumun qabağında hər kəs susmalıdır. Ayın 26-cı da məhkəməyə vermişdik. Bütün sənədləri, bütün sübutları məhkəməyə təqdim elədik. Məhkəmə dedi, hakim dedi, Ramiz Quliyev. Dedi ki, mən Şirinov Əlheybətin pulunun qarşında əksinə qərar verə bilmərəm. Siz düz olsanız da, mən Şirinov Əlheybətin dediyini eləməliyəm. Hara məhkəməsi dedi bunu? Nəriman rayonu məhkəməsi. Hakim Ramin Quliyev? Bəli, Ramin Quliyev. Sonra Şirinov Əlheybət bizə qayıtdı ki, biz həmən bu deməli dövlət qurumlarına ərzə ilə müraciət eləmişdik. Harbisa 90-a qədər ərzə yazmışdıq. Şirinov Əlheybət qayıtdı ki, məni dövlət qurumlarına sıxırlar. Siz gedin notarusda bir dənə sənət verin. Siz bu bizim ərzəni dayandırsınlar. Bizi çox incidirlər. Gətdi bizə notarusda 30 min manat pul verdi. Dedi ki, yerdə qalan pulu 1-2 aya verəcəyik. Sonra hissə. Hə, 1-2 aya hissə pulu bağlayacaq. Sonra gördü ki, Şirinov Əlheybət bizi aldadıb. Və biz də getdik, həmən verdiyimiz notarusda sənətin ləğvini elətdirdik, dayandırdıq. Və həmən sənəti gətdik məhkəməyə təqdim elədik. Məhkəmə o sənəti də heç birinə baxmadı. Bu gün də Şirinov Əlheybət həmən o ləğv etdiyimiz sənəti Azər Avtoyolun dövlət öz saytində ona himayədarlıq edən şəxslərin köməyi ilə orada onu paylaşırlar. Deməli Şirinov Əlheybətə gələndə ki, bu şəxs yol dərəsinin müdiri 1500 manat əmək haqqı alır. Necə 1500 manat əmək haqqı alır? Əhməddə Kuransk dairəsində niyə pul İstiqamətdən çıxan yerdə orada bunun maşın salonları var. Maşın salonları orada 200 min, 300, 500 minə yaxın orada maşınlar var. Necə edilir? Bunun oğlunun biri Azərbaycana 1 milyona yaxın maşın gətirir. Oğlu Şirinov İsmail var. Bakı şəhərində 20-yə qədər bunun uşaq bağçası var. Necə edilir? Mən bilmirəm. Bunların əmək haqqısı nədir? Bunların hər biri, deməli, Metabat qəsəbəsində qaçqınlara bina tikilir. Orada qaçqın şəhid ailəsinə tikilən binaları bunlar zəhd edirlər. Dövlətin hesabına ayrılan pulla tikirlər, götürüb bunlar özləri zəhd edirlər. Deməli, Şirinov Əlheybətin Bakı şəhərini, demək olar ki, bunun mülkü, varı dövləti Bakı şəhərini zəhd edib. Biz də ki, burdan, demək, bugünə qədər aclıq aksiyasına oturmağın səbəbi, niyə bir dövlət qurumlarına heç kim gəlib bizi maraqlanmır? Elə bizi Ermənidən əsir Türk gətiriblər, erməni vətəndaşı, bizi burada əsir saxlayırlar, heç kim gəlib bizdən maraqlanmır. Adınız necə oldu? Adım Əlheydər. Əlheydər, siz aclıq aksiyası keçirdəndə əvvəlcə harasa müraciət elədiniz? Bəli, bəli. Hara müraciət elədiniz? Deməli, prezident aparatına müraciət eləmişik. Telefon əlaqəsini dəfələrlə əlaqə saxlamışıq. Deməli, Heydər Əliyev fonduna məlumat vermişik, Qaçqın Koma müraciət eləmişik, bir dənə Səhiyyə Nazirindən gəlib bizi yoxlayırlar. Ondan başqa, heç yerdən gəlib bizi yoxlamırlar. Onu deyəcəm, sahə həkiminə müraciət eləmişsiniz ki, siz aclıq aksiyası keçirdirsiniz. Bəli. O təsdiq eləyir ki, siz 13 gündə açsınız. Bəli, bəli. Yəni, hər gün həkim gəlir, yoxluyur bəli, sizi, təzyiqinizi ölçür. Bəli, bəli, hər gün ölçürlər, yazılır, bu günlərdə də indi gəlməlidir. Nə deyirlər sizə? Bəs demirlər, aclığın 10-cu günündə insanlarda ümumiyyətlə hər hansı bir xəstəliklər varsa, onlar sürətlənir. Bəs sizdə bunlar aşkarlanmayıb? Getdiksən, bədən orqanizmlərində ağrılar, şiddətli ağrılar var, amma ona baxmayaraq, aclıq aksiyamızı davam etdiririk. Aclıq aksiyamızı davam etdirməyimizin səbəbi odur ki, ölkə başçısı İlham Əliyev cənabları, hörmətli Mehriban xanım bizim tələbimiz odur ki, bizi qəbul eləsin.
Tələmdə oldu ki, bizi qayabasın. Şunu da vələbəs bizə deyir ki, gedin torpağıza. 323.660 manat. Bəli, bizə o pulu bəli. Neçə nəfərə verməlidir bunu? Deməli, o pulun bir hissəsini biz öz maşınlarımıza, özümüzə məxsus olan maşınlarımıza satmışıq. Borç qarşı cəmatı bir hissəsinin pulunu vermişik. Yerdə qalan yenə də ki, bu gün borçluyuq. Həmən insanlara biz borçluyuq. Siz yığıb gətirib işlətmişsiniz. Deməli, Şurla Vələybət dedi ki, gedin həmən adamları gətirin mənim yanıma. Mən də gətdim Şurla Vələybətin yanına. Dedi ki, gedin işləyin müqaviləni bağlayacaq. Bizim başımıza bax, bu gün səhər müqavilə bağlayacaq, narahat olmayın. Bax, bizi Allah atmaqda davam edə bilər. Şurla Vələybət də bizə deyir ki, gedin torpağınıza. Burası sizin torpağınız deyil. Şurla Vələybətin özünün əməkdaşları, işçiləri yox idi ki, sizi çağırırdı. Niyə belə dəvət eləyirdi ki, işçiləri işə? Axı bu dövlət idarəsidir. Deməli, dövlət idarəsi. Bunlar deyirik ki, bunlar dövlət idarəsinin texnikası. Pul ayrılır dövlət idarəsinin texnikası. Necə? Burada zavod deymişəm bizim. Deməli, dövlət idarəsindən vəsaitlə texnikanı alırlar, sonra Sumqayıt Merosunda işləyən polis kapitanı Şirinov Elnurun köməyi ilə dövlət idarəsinin texnikalarını özlərinə məxsus 15-ə yaxın şirkətləri var və 23 sayılı. Siz onların özlərinə məxsus şirkətdə işləmisiniz. Bə, yox, mən dövlət idarəsində öz deməli dövlət idarəsinin texnikalarını oğlunun köməyi ilə öz şəxsi... Yox, siz məğzdən yayınmayın. Siz dövlətin idarəsində işləmişsiniz, yoxsa dövlət idarəsində rəhbərlik eləyən şəxsin özəl müəssisəsində çalışmışsınız? Yox, dövlət idarəsində işləmiş. Ona dövlət idarəsində rəhbərlik eləyən Şirinov Əleybətin yanında işləmişik. Yanında harda? 8 sayılı yol tikinti simarı onun emrindəsində işləmişik. Deməli, Şirinov Əleybət də ki, bizə deyir ki, gedin torpağınıza. Deyir, burası sizin torpağınız deyil. Deyir ki, deyirmişsiniz, siz Qaskının, Məcmur Köşkünün yəsi İlham Əliyev, hörmətli Mehriban xanımdır. Gedin torpağınızı ondan istəyin. Biz də ki, əgər bizim tələbimizə baxılmasa, and olsun Allaha deyir, biz yığılmışıq boğaza, Şirinov Əleybətin zülümündən. Hə, biz Füzuli rayonundan adlayacaq öz torpağımıza, Cəbrar rayonuna. Ailəlikcən hamımız yığışıb gedəcək öz torpağımıza. Ondan sonra necə olacaq, qoy olsun. Qoy indi bu hökumət, müəyyən bu dövlət qurumları. İndiyə qədər elə bir hamısı bu qırılıb batıblar. Bunlar hamı gəlib bir maraqlanmırlar ki, bu 75 yaşında arvad, 65 yaşında bunlar haradır? Bu dövlət qurumlara hara baxır? Cəbrar rayonu icra hakimiyyəti elə bir bu qurum yoxdur ya. Yoxa çıxıb qayıba çəkilib. Gəlib bir maraqlanmır. Telefonla müraciət edirik ki, gəlin bir maraqlanın. Gələcəkdə narahat olmayın. Cəbrar rayonu fəaliyyəti nə ilə bağlıdır? Bu günə qədər biz 13 gündür bunu görməmişik. Görməmişik ki, ya bizim gəlib qapımızdan bir maraqlansınlar. Mənə də ora çağırdılar, mənə təzik elədilər və Şirinov Əleybəti haqlı çıxartdılar. O düz deyir, siz dövlət büdcəsini yeyib, qoy dağıdır, qoy dağısın. Siz deyir, orada nə işiniz var? Ana, neçə gündür açsınız? 13 gündür, qızım. Necə dözürsünüz bəs? Sizi pis hiss eləmirsiniz? Eləyirik, niyə eləmirik? Su içir, su ilə qıdalanır, heç nə. Nə var, ələcimiz nədir? Biz niyə niyətlədik? Gücümüz buna çatır da. Gücümüz buna çatır ki, az oturaq bizə bir, necə deyirlər, bir sahib çıxan olsun. Mehriban xanıma burdan deyirəm, Mehriban xanım, sən də anasan, mən də anıyam. Səndən çox dərəcədə xahiş edirəm. Məni qəbul eləyəsən, mənim bu uşaqlarım bu zatdan azad elə. Tay yorulmuşuq, əsəb xəstəyənə tutub, əlində para döyməkdən o deyir, əllər tor topu olub valla. O bir uşağım da xəstədir. O bir oğlunuzun adı nədir? Əyyəb Əli Sadə. O da həmin... Həmən bax zavod deyib, bizim yanında zavod deymişlər, sonra zavod söhtür apardılar. Orada işləyirdi, operator işlədirdi. Bəlkə özəl zavoduymuş o, dövlətə aid deyilmiş. Yox, şəxsi özlə. Deməli, bir şey. Şəxsi də mən həmin şeyi deyirəm. Yox, buradakı deməli, bu dövlət büdcəsindən bunlar pulları mənimsəyirlər, bu tikilən zavodlar var. Başa düşdüm də, siz... Şəxsi. Bax, mən bayaqdan onu deyirəm, bu dövlət idarəsində bu mümkün deyil ki... Kənardan kimisə gətirib elə-belə işlətsinlər. Deməli, biz... Dövlət idarəsinin rəhbərinin özəl müəssisəsində çalışmışsınız siz. Deməli, xanım, biz dövlət idarəsinin 8 saat yol idarəsində işləmişik. Dövlət idarəsidir. Dövlət idarəsidir. Biz, deməli, bunların hansı ki, bu adını çəkdiyimiz zavodlar, müəssisələr var. Ha, bunlar həmin dövlət pulunu mənimsəyib, o zavodları, şəxsi zavodları edir. Bəs mən bayaqdan nə deyirəm? Şəxsi zavodlarıdır. Amma işlədiyimiz yer... Nə zavodlar idi onlar? Bax, tutaq ki, Sabirabad rayonunda 2 dənə asfalt zavodudur, qrabilkalardır. Şamaxı rayonunda böyük bir asfalt zavodudur, qrabilkasıdır. Siyəcəndə böyük asfalt zavodudur, qrabilkası. Həm içində belə suvarda, qubada, mının xası... Mənimsənilən pullar, korrupsiya ilə əldə olunan pullar belə işlərə sərf olunur. Bir nömrəli, bir nömrəli misən, Şirinov Əleybət korrupsiya yolunda mənimsədir. Deməli, xasmaz yolundakı, mının asfalt zavodun bir gün qiyməti 40-50 milyona bərabərdir.
Hamısı da bunun şəxsi zavodlarıdır. Dövlət pulunu mənimsəyib korrusiya yoluna gedib özünə şəxsi mülk alıb. Deməli ki, onlar əlbəttə düz adamdırsa, götürür. İşçilərinin 6-7 ayda maaşını vermir, amma gətirir oğluna ad günü keçirdir, yarım milyonluq maşın bağışlayır. Əgər Şirinov Əliyevət düz adamdırsa, dövlət deməli nə edir? Öz işçilərinin 200 manat karta yatızdırır, 400 manat çöldən çölə verir. Birbaşa dövlət vergisindən küllü miqdarda yayınmaqla məşğuldur Şirinov Əliyevət. Bunu da bir araşdırsınlar. Bizim də ki, yenə dediyim ki, tələbimiz odur ki, bizim tələbimiz odur ki, Mehriban xanım bizi qəbul eləsin. Tələb eləyənə qədər biz acil aksiyamızı davam etdirəcəyik. Çox sağ olun, gəlib işlandırdığınız üçün. Təşəkkür edirəm. Hörmətli izləyicilər, gördüyünüz kimi bu şəxslər aldadıldıqlarına məmurun şəxsi müəssisəsində, özəl müəssisəsində çalışaraq maaşları, əmək haqqları verilməyən şəxslərin yaxınlarıdır və eləcə də onlardan biridir ki, haqlarının qorunması üçün, hüquqlarının təmin edilməsi üçün son varianta aclıq aksiyasına əl atıblar. Yəqin ki, buradan aidiyyət orqanlar, idarələr vətəndaşın söylədiklərinə dinləyib öz münasibətlərini bildirəcəklər və bu sahədə yəqin ki, hüquqi qiyməti verəcəklər. Təşəkkür edirəm hər birinizə, bizi izlədiyinizə görə. Paylaşın, paylaşın ki, Azərbaycan vətəndaşlarının hüquqlarını qoruması üçün nələrdən istifadə etmək lazım olduğunu öyrənsinlər, ən azından əmək müqavilələri bağlasınlar, işə girməmişdən öncəki, daha sonra belə vəziyyətə düşməsinlər. Qoy görüm bu kimdir zəngiləni, mən bunu bir ad boyu verirəm, yenə yığırıq.